Koronavirus pandemiyası dövründə təyyarə reyslərində sərnişinlərə xidmət proseduru. Heydər Əliyev Beynəlxalq Aeroportunda ölkəyə gələn və xaricə uçan sərnişinlərə Beynəlxalq Aviasiya Təşkilatları ilə razılaşdırılmış qaydada xidmət göstəriləcək. Terminal binasına giriş yalnız yola düşməyə hazırlaşan sərnişinlərə icazə verilir. Sərnişinlər xüsusi dezinfeksiya edici dəhliz avadanlığından keçirlər. Girişdə bütün sərnişinlərin bədən hərarəti ölçülür. Yüksək temperaturlu sərnişinlərin terminala daxil olması qadağandır. Sərnişinlər yalnız tibbi maskalarla terminala buraxılırlar. Tibbi maskası olmayan sərnişinlərə girişdə maskalar təqdim edilir. Təhlükəsizlik prosedurundan sonra sərnişinlərin əlləri dezinfeksiya olunur. Terminaldakı təlimatları və xüsusi işarələri diqqətlə izləyin. Sizə qeydiyyat üçün növbəni göstərən havalimanı işçilərinin təlimatlarına əməl edin. Azərbaycan Hava Yolları və Buta Airways avia şirkətlərinin reyslərinə şəxsi qeydiyyat köşklərində də qeydiyyatdan keçmək olar. İçməli su xidməti göstərilməyəcək. Siqaret çəkmək üçün kabinələr xidmət göstərməyəcək. Uçuşdan əvvəl yoxlama və sərhəd nəzarəti prosedurlarından keçmək üçün siz təhlükəsizliyə nəzarət, gömrük və sərhəd yoxlanış zonasına getməlisiniz. Heydər Əliyev Beynəlxalq Aeroportunun bütün terminallarında və təyyarənin göyərtəsində mütəmadi olaraq dezinfeksiya işləri aparılır. Təyyarəyə daxil olma məhdud qruplarla həyata keçirilir. Eskalator tutacaqları quraşdırılmış xüsusi avadanlıq vasitəsi ilə daim ultrabənövşəyə şualarla dezinfeksiya olunur. Təyyarəyə daxil olan sərnişinlərə tibbi maska, sanitizer və rezin əlcəklərdən ibarət xüsusi dəst təqdim olunur. Ekipajla təmasın minimuma endirilməsi üçün sərnişinlərə qulaqcıqlar istisna olmaqla yastıq, yorğan, tablet və digər ləvazimatlar təqdim olunmayacaq. Sərnişinlərə hermetik qablaşdırmada qida və birdəfəlik istifadə üçün yemək vasitələri təqdim ediləcək. Tualet kabinələrindən istifadə istisna olmaqla salonda gəzməyə icazə verilmir. Uçuşdan sonra terminala daxil olan maskası olmayan sərnişinlərə tibbi maska təqdim olunur. Sərnişinlərin bədən hərarəti ölçüləcək. Sərhəd xidməti əməkdaşlarının təlimatlarına əməl edilməli, sərhəd yoxlanışı zamanı fiziki məsafə saxlanmalıdır. Bagajlar dezinfeksiya ediləcək və bagajın üzərinə xüsusi stiker yapışdırılacaq.
sizə xoş və təhlükəsiz uçuş arzu edirik. Özünüzü qoruyun.